Ağsu rayon Ələbuşağı kənd sakini Azər Mürsəlovun 22 ildir istifadə etdiyi heyvanlarını apardığı yaylaq torpaqları əlindən alınıb. RTV Baku Posta Azərbaycanından xəbər verir ki, şikayət edən 66 yaşlı kənd sakini deyir ki, həmin ərazini icra başçısı Nahid Bağırov və müavinləri iş adamına veriblər. Şamaxı rayonunun Dəmirçi kəndi yaxınlığındakı yaylaq torpağı mənim 22 ildir getdiyim ərazidir. Hər il yüzlərlə heyvanımı ora aparmışam. İsmayıllıda Göyüş və Ədalət deyilən iş adamı var. Həmin adamın dırnaqarası əli uzundur. Sözü hər yerdə keçir. İcra başçısından xahiş edib sözü keçib, nə edib bilmirəm, həmin ərazi ona verilib. İcra başçısının qəbulunda dolmuşam. O da mənə dedi ki, Aqsaqqal sizin haqqınıza informasiya çatıb, yoldaşlarla məsləhətləşib, çalışarıq yaylağı sizə geri qaytaraq. Daha sonra həmin əraziyə getdim. Ədalət Göyüşovun qardaşı İsmayıl icra başçısının müavini Şahin müəllim, polis kapitanı Rəhim Bədəlov gəldilər və məni qorxutdular. Dedilər ki, sən qanunsuz gəlmisən, 4 il həbs, 8000 cərimə olunacaqsan. 22 ildir mənim qoyunum yaylağa gedib aranda qalıb. Bu il mənim nə qədər qoyunum qırıldı və xəstəliyə düşdü. Azər Mürsəlov bildirib ki, dəfələrlə icra hakimiyyətində qəbulda da olub, amma heç bir köməkliyi edilməyib. Avqust ayında 5 dəfə icra hakimiyyətində oldum, heç kim qəbul etmədi. Ayın 3-ü Mahmud müəllimlə Şahin müəllim məni qəbul etdi. Dedilər ki, həmin ərazini Ədalət Göyüşova vermişik, sənə başqa yerdən ərazi verəcəyik. Məni aldatdılar, olmazın zülmünü etdilər. Ədalət Göyüşovun puluna görə 22 illik yay otlaq sahəmi ona verdilər. Şikayətçi həmçinin bildirib ki, İsmayıllı rayonu son zamanlar yaylaq alveri ilə məşğuldur. Yandakı ərazilərdə heyvan olmasa da, icarəyə verib pulunu icra başçısı ilə bölürlər.